23 aprel 2019-cu il tarixdə Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin 3-cü Respublika Elmi Praktika Seminarı keçirilib. Seminarda çıxış edən Nərgiz Klinikasının baş həkimi, Fitoterapevtlər İctimai Birliyinin sədri, tibb elmləri üzrə fəlsəfə doktoru Məlahət Qəhrəmanova birliyin yaranma tarixi və bugünə nəzər salaraq qeyd etdi ki, Fitoterapevtlər İctimai Birliyini yaratmaq çoxdankı arzularımdan biri idi. Şükürlər olsun ki, bu istək uğurla reallaşdı. Məlahət Qəhrəmanova bildirib ki, fitoterapevtlər cəmiyyətini yaratmaqda məqsəd ölkəmizin zəngin dərman bitkiləri ehtiyatından istifadə edərək bu sahədə ölkəmiz üçün daha böyük uğurlar əldə etməkdir. Eyni zamanda Azərbaycan dərman bitkilərini bütün dünyaya tanıtmaqdır. Sədr, İctimai Birliyin daha da inkişaf etməsi üçün alim və tələbələrlə birgə çalışmağın vacibliyindən danışdı. Belə bir birliyin Azərbaycanda mövcudluğu tarixi bir zərurət təşkil etdiyini, dünyada bu birliklə Azərbaycanı təmsil etməyin qürur verici olduğunu diqqətə çatdırdı. Birlik sədri çıxışında millət vəkili Qənrə Paşayevanın Fitoterapevtlər İctimai Birliyinə göstərdiyi diqqət və səmimiyyətini xüsusi olaraq vurğuladı. Seminarda məruzə ilə çıxış edən Azərbaycan Tibb Universiteti Nəczacılığın Texnologiyası və İdarəçiliyi Kafedrasının baş müəllimi, Fitoterapevtlər İctimai Birliyinin İdarə Heyətinin üzvü Ayda Bəndəliyeva dövlətin QHT-lərə göstərdiyi diqqət və qayğıdan söz açdı. Natiq birliyin inkişafına vacibliyinə diqqət çəkərək qeyd etdi ki, bu cür ictimai birliklər öz fəaliyyətlərində daha da fəal olmalı, səhiyyəmizin inkişafına öz töhfələrini verməlidirlər. Seminarda çıxış edən alimlər Fitoterapevtlər İctimai Birliyinin cəmiyyətimizin maariflənməsindəki rolundan, səhiyyəmiz üçün önəmli olmasından bəhs etdilər. Əziz iştirakçılar, mən sizin hamınızı alqışlayıram. Çünki bu elə bir konfransdır ki, bu konfransdan biz hamımız faydalana bilərik. Bu bizim sağlamlığımıza həsr olunan bir konfransdır. Fitoterapiya bu elmdir. Bu yeni elmdir, belə deyək. Amma Azərbaycanda bunun kökü çox dərinə gedir. Hələ kitab-ı Dədə Qorqudda bu öz əksini tapmışdır. Fitoterapevtlər İctimai Birliyinin, yəni dövlətimiz bizə bunu, əgər bu nizamnaməni bizə veribsə, biz nizamnaməmiz əsasında bütün ölkələrdə biz öz Azərbaycanın bu zəngin florasının, bu dərman bitkilərinin təbliği ilə məşğul olmalıyıq və gələcəkdə də bizim ölkəmizdə də bu daha geniş müsət alsın. Bilirik ki, 19-cu əsrin ikinci yarısından sonra sənaye elmi, kimya elmi inkişaf etdiyi üçün demək olar ki, kimyəvi dərman preparatları daha çox gündəmə gəldi və bu gündə yerli yersiz həddindən artıq istifadə olunan dərman preparatları var. Amma təbii vasitələr tam zərərsiz olduğu üçün bugün bütün dünya ölkələri daha çox buna önəm verir və təbii müalicə metodlarına daha çox üstünlük verilir. Ona görə də bizim tələbələrimizin bunları bilməsi, bizlə əməkdaşlıq etmələri, gələcək işlərimizdə birliyin məqsədi odur ki, biz onlara yaxından kömək edək, onları konferanslara göndərə bilək, onların elmi işlərində onlara daha yaxından kömək edə bilək və Azərbaycanın bu dərman bitkiləri bütün dünyada tanınmalı və daha geniş istifadə olunmalıdır. Biz bir çox xarici ölkələrdə ixrac missiyalarında olmuşuq. Bizim bu zəngin floradan istifadə edərək alimlərimiz, professorlarımız və həmin bölgələrdə yaşayan insanlar o dərman bitkilərini yəni cəmiyyətə təqdim etməli, onları daha yaxından tanıtmalıdır. İllər boyu, əsrlər boyu bu olub, bugün də olmaqdadır, amma illər keçdi, əsrlər keçdi, bəlkə də bir 7-8 il bundan qabaq mən bu haqda danışsaydım, hamı mənə çox qəribə baxırdı və heç kim onu o cürə qəbul eləmək istəmirdi. Ona görə ki, bu kimya elminin inkişafı o qədər insanlarda o hissi yaratmışdı ki, bitkilərə qarşı insanlarda bayağılıq var idi. Və ilk öncə yaranan Türkə çarə, sonradan oldu xalq təbabəti, indi olub müasir fitoterapiya. Bu həqiqətdir və bugün də bunu demək istəyirəm ki, hər kəs bugün daha çox evində təbii üsullara, təbii qidalara, təbii bir şeylərə daha çox üstünlük. Hətta geyimimizdə belə təbii kətan, təbii bir şeylərə axtarır. Qeyd edək ki, seminarda Fitoterapevtlər İctimai Birliyinə həsr olunmuş video çap nümayiş etdirilib.
olduğunu göstərilməlidir ki, o ölkələrin alimi, həkimi bunun haqqında məlumatı olmalıdır. Bugün Azərbaycanda fitoterapevtlər İctimai Birliyinin 3-cü seminarı idi. Bu seminarın əsas məqsədi Azərbaycan florasının, dərman bitkilərinin zəngin olan bu floramızın dünyaya tanıtmaqdır. Həmçinin də bizim bir çox gördüyümüz işlər olub. İllər ərzində bir çox xarici ölkələrdə, bir çox demək olar ki, regionlarda biz çıxışlar etmişik. Daimi Azərbaycanın dərman bitkilərini tanıtmaq üçün biz bu cəmiyyəti yaratdıq və bu bizim çoxdankı arzumuz idi ki, Azərbaycanda da fitoterapevtlər İctimai Birliyi olsun. Fitoterapevtlər İctimai Birliyinin adından mən bugün böyük bir tədbirimiz baş tutdu və bu seminarda iştirak edən hörmətli alimlərimiz, professorlarımız öz fikirlərini söylədilər və bu cəmiyyətin gələcəkdə də daha geniş müsət alması, daha geniş inkişaf etməsi üçün biz əlimizdən gələni əsirgəməyəcəyik. Çünki fitoterapevtlər İctimai Birliyi bu Azərbaycan florasının zənginliyi, Azərbaycanın dərman bitkilərini dünyaya tanıtmaq, həmçinin regionlarımızda olan nənə-babalarımızdan olan reseptlər toplusunu yığmaq və həm qədim el sənəti olaraq xalq təbabətini inkişaf etdirmək, həm müasir fitoterapiyanı elmi təbabətdə və xalq təbabətində istifadə olunan dərman bitkilərinin geniş araşdırmasını aparmaq, elmi işlər aparmaq. Bununla yanaşı bizim bir çox araşdırmalarımız, elmi işlərimiz var ki, bu da bir çox xarici ölkələrdə bu tədqiqatlar gedir. Biz gələcək işlərimizi də daha uğurlu aparmağa səy göstəririk. Bugün biz 2018-ci il sentyabr ayında təsis olunmuş və qısa bir müddətdə artıq iki seminarını keçirmiş Fitoterapevtlər İctimai Birliyinin 3-cü seminarın tədbirini keçirdik və çox sevinirəm ki, tədbir böyük uğurla keçdi və qarşıya qoyulan məqsədlərə nail olundu. Yəni hazırda respublikamızda cəmiyyətdə vətəndaş cəmiyyətinin fəallığının artırılması ilə bağlı gedən işlərin ərəfəsində Fitoterapevtlər İctimai Birliyinin çox vacib bir sahə ilə, yəni əhalimizin sağlamlığının qorunması məqsədi ilə müəyyən tədbirlərin görülməsi və bu istiqamətdə əhalinin maarifləndirilməsi işini əsas bir amil olaraq qarşıya qoyulması məsələsi bu İctimai Birlik tərəfindən həyata keçirilməkdədir. Bəli, bugün biz fitoterapiya cəmiyyətinin seminarına yığışmışıq burada və Azərbaycanın bitki florası çox zəngin olduğundan bu fitoterapiya cəmiyyəti hal-hazırda ölkəmizdə, yəni tətbiq olunub və bugünkü günü biz bu cəmiyyətə yığışdıqda Azərbaycanın dərman bitkilərinin insan orqanizmi üçün necə sağlamlığı üçün faydası olduğunu biz burada danışırıq və bunu dəstəkləyirik. Azərbaycanda, yəni fitoterapiya cəmiyyətinin açılması çox gözəldir. Mən bu yaxından Türkiyədə oldum. Doğal tədavi, yəni bitkisel tədavisi ilə bağlı Suat Arusan deyə bir professorun, yəni orada klinikasında təbii bitkilərlə müalicə, yəni klinikası idi. Orada da onların da yəni Türkiyədə də bitkilərlə müalicələrin tətbiqi həyata keçirilir. Yəni bütün dünyada təbii üsullarla müalicələr həyata keçirilir ki, təbii üsullarla müalicələr insan orqanizminə zərər ziyan vermədən daha effektli, daha gözəl olur ki, və bunun da biz Azərbaycanda tətbiq olunması bizim insanların sağlamlığı üçün çox önəmlidir, çox faydalıdır. Mən onu da qeyd etmək istərdim ki, bizim bu fitoterapiya cəmiyyəti geniş olsun, daim uzun ömürlü olsun və hər zaman effektli olsun. Bildiyiniz kimi yeni dünyamızda bu saat bitki təbabətinə daha çox fikir yönəldilir. Bu saat biraz əhali, xalqımız biraz kimyəvi maddələrdən uzaq olması, yəni onların nəticələri, kimyəvi maddələrin bilirsiniz ki, insan orqanizminə nə qədər böyük bir mənfi təsirini artıq bütün hər yerdə, dünyanın Avropada da, Şərqdə də, Qərbdə də hər yerdə ispat olunmuşdu. Ona görə bu saat dünyada da, bütün dünya təbabətində də bu saat daha çox orqanik məhsullara
fitoterapiye daha çok yer verilir. Aynı zamanda bizde de çok bu bitkiler ülkemiz çok zengindi bildiğiniz gibi. Tabiatımız çok zengindi. Bizde çok çok zengin bitkilerimiz var. Ve indiyeceğim bu bitkiler perakende yoluyla istifade olunurdu. Belki de her rayonda, kentte, evlerde mesela Türkiye çağrı edilirdi. Ama bir günleri ben çok ferahla diyorum ki bu fitoterapevtler İctimai Birliği'nin yaradılması ve bu iş, insanların, bu ihtiraçların bir cemiyete toplanması bu halkımız için de, ülkemiz için de çok büyük hayrı var. Yani artık insanlar bu cemiyetin etrafında birleşir ve bu ihtiralar, olunan ihtiralardan halkı mariflendirir ve bu mariflendirmenin de neticesinde halkımız bu fitoterapiyadan, bu bitki menşeli dermanlardan çok büyük istifade edilir. Hal-hazırda bildiğimiz kimi dünyada çox xəstəliklərin yaranma prosesi gedir müəyyən faktorlarla əlaqədar. Yəni bu stres faktorları ola bilər, irsi xəstəliklər ola bilər və s. Və bu xəstəliklərin qarşısını almaq üçün çoxsaylı dərman preparatlarından istifadə olunur. Və bu dərman preparatlarının hazırlanma mexanizmi əsasən sintetik maddələrdən alınır. Lakin eyni zamanda çox hal-hazırda geniş yayılıb bitki tərkibli maddələrin istifadəsi. Çünki bildiyimiz kimi sintetik maddələr bunlar kimyəvi maddələrdir və orqanizmdə müəyyən bunların izləri var, toksiki izləri var. Heç də hər yerə bu, belə deyək, loru dildə desək, hər yerə xeyir elə etmir. Məsələn, bir orqana xeyirdirsə, digərlərinə zərər vurur. Lakin bitki tərkibli maddələrin hazırlanması bu hal-hazırda qarşıya qoyulan problemlərdən biridir, aktual məsələlərdən biridir. Çünki bitki tərkibli maddələri insan orqanizmi daha yaxşı mənimsəyir, xəstəliklərin müalicəsində daha effektivdir və bu baxımdan qeyd etdiyim kimi bitki mənşəli maddələrə dünyada hal-hazırda böyük üstünlük verilir.